Bugün saat 4:18-də Fövqəladə Hallar Nazirliyinin 102 qaynar telefon xəttinə Gəncə şəhərinin Kəpəz rayonunda fərdli yaşayış evində yanğın olması barədə məlumat daxil olub. Məlumat qəbul edilən kimi Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə bölmələri çağırış üzrə cəlb olunub. İlk yanğın söndürmə avtomobili saat 4:27-də hadisə yerinə çatıb və dərhal yanğının söndürülməsi işlərinə başlanıb. Yanğın nəticəsində ümumi sahəsi 160 metr kvadrat bir mərtəbəli 4 otaq ev yanıb. Yanğın kəşfiyyat zamanı 1990-cı il təvəllüdlü Məmmədov Bahəddin Qəşəmoğlu, 2007-ci il təvəllüdlü Məmmədov Turqay Bəhəddin oğlu, 2012-ci il təvəllüdlü Məmmədov Mələk Bəhəddin qızının meyitləri aşkar olunaraq adiyyatı üzrə təhvil verilib.